Ermənistan müxalifəti 4 il əvvəl Paşinyanın getdiyi yolu təkrarlayaraq hakimiyyəti devirəcəyinə inanır. 2018-ci ildə Paşinyan kiçik dəstələrlə əyalətdən paytaxta yürüş etdiyi kimi, bugün onun rəqibləri də simvolik olaraq önəmli olan iki ərazidən start götürüblər. Yürüş Sovet dövrünün xəritələrinə əsasən Azərbaycanlıların anklavı sayılan, lakin SSR-nin dağılması ilə Ermənistanın nəzarətinə keçən Tigranaşan və Neymbiryan ərazisindən başlayıb. Erməni müxalifəti göstərmək istəyir ki, Paşinyanın güzəş siyasəti sonda ona gətirəcək ki, Azərbaycanlılar yenidən bu ərazilərə qayıdacaqlar. Paşinyan doğrudan mı ciddi güzəşlərə gedir? Doğrudan mı Paşinyan Azərbaycan-Ermənistan düşmənçiliyinə son qoymaq istəyir? İşin əslini öyrənməyə çalışdıq. Müxalifət nümayəndələri deyirlər ki, hakimiyyət Azərbaycanın ərazi bütövlüyünü tanımağa və sülh müqaviləsi imzalamağa hazırdır. Parlamentdəki müxalif Çesti Meyu, şərəf duyuran fraksiyasının üzvü Ayıq Mamican, Paşinyan hökumətinin Azərbaycanla danışıqlarını kapitulyasiya və açıq xəyanət adlandırıb. İki siyasi blok Paşinyanın hakimiyyətini devirməyi qarşısına məqsəd qoyub. Keçmiş prezident Robert Köçəryanın rəhbərlik etdiyi Ermənistan və keçmiş Milli Təhlükəsizlik Xidmətinin rəhbəri olmuş Artur Vanitsyanın başçılıq etdiyi şərəf duyuran bloku. Hər iki siyasi qüvvə Qarabağ ermənilərinin nəzarətindədir və həm də Putinə bağlı qüvvələrdir. Paşinyana qarşı müqavimət hərəkatında cəmlənən müxalifət. Keçmiş prezident Robert Köçəryanın təşəbbüsü ilə 2021-ci ildə yaradılan Ermənistan bloku. Köçəryan parlamentdəki yerindən imtina edib. Parlamentdə 29 nəfərlik fraksiyaya Qarabağ müharibəsində vuruşmuş keçmiş müdafiə naziri Seyran Ohanyan başçılıq edir. Serj Sarkisyanın təşəbbüsü ilə 2021-ci ildə yaradılan şərəf duyuran bloku. Sarkisyan da parlamentdəki yerindən imtina edib. Seçkilərdə 7% səs toplamış blokun parlament fraksiyasına keçmiş Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Artur Vanitsyan rəhbərliyi edir. 2018-ci ildə Paşinyan Vanitsyanı vəzifəyə təyin edir. 2019-cu ildə vəzifədən uzaqlaşdırır. Vəkili Lusina Sakiyan 2020-ci ildə Vanitsyanın baş nazir Paşinyana suiqət hazırlamasında şübhəli bilinərək saxlanılmışdı. Ermənistan Daşnaqstun Partiyasının ali orqanının rəhbəri İşxan Saqatelyan. Saqatelyan Ermənistan parlamentinin spikerinin müavinidir. Hər şey ondan başladı ki, Paşinyan parlamentdə çıxış edərək öz hökumətinin Qarabağın statusu məsələsi ilə bağlı mövqeyini açıq izah etdi. Bundan əvvəl biz danışıqlarda Qarabağın statusunu əsas kimi götürürdük və hüquqların və təhlükəsizliyin təminatı məsələsi də bundan irəli gəlirdi. İndi isə başqa cür yanaşırıq. Hüquqların və təhlükəsizliyin təminatını əsas kimi götürürük və status məsələsi də bundan irəli gəlməkdədir. Hazırki situasiyada status məsələsi məqsəd deyil. Dağlıq Qarabağdakı ermənilərin hüquqlarının və təhlükəsizliyin təminatı üçün vasitədir. Bu sözlərdən sonra Paşinyan onu da başa salıb ki, uzun illər Ermənistanın yaxın və uzaq tərəfdaşları da bu mövqeydə israr ediblər. Paşinyan onu da deyib ki, beynəlxalq ictimaiyyət də Ermənistandan Qarabağın statusu ilə bağlı gözləntiləri aşağı salmağı tələb edir. Hakim Vətəndaş Müqaviləsi fraksiyası Paşinyanın mövqeyini dəstəkləyib. Deputat Vigen Kaçaturyan isə deyib ki, Qarabağın Azərbaycanın tərkib hissəsi ola bilməz mövqeyi əvvəldən yanlış idi. Bu arada İrəvanda Paşinyan Qondarman Respublikasının rəhbərliyini də qəbul edib. Onlarla da müzakirənin əsas mövzusu dırnaqarası Respublikanın sosial-iqtisadi vəziyyəti və Qarabağ münaqişəsinin həlli olub. Ermənistanın başqa bir müxalifət partiyası, mariflənmiş Ermənistanın rəhbəri Edmond Manukyan da Paşinyan hökumətinin Qarabağ məsələsindəki mövqeyini dəstəkləyib və bildirib ki, Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi imzalamayınca müharibə təhlükəsi də real olaraq qalacaq. Yəni, Azərbaycanın rəsmi Bakının nəzarətindən kənarda qalmış Qarabağ torpaqlarına və Ermənistan ərazisinə hücum təhlükəsi realdır. Odur ki, Ermənistanın mövqeyi hazırda bütün resursları cəmləyib bu vəziyyətdən sülh yolu ilə çıxış yolu üzərində qurulmalıdır. Hazırda gördüyümüz nədir?
Rusiyanın Ukraynada başı qarışdığı vaxtda Avropa Birliyinin vasitəçiliyi ilə Azərbaycanla Ermənistan sülh müqaviləsinin imzalanmasına çox yaxınlaşıblar. Bu arada həmçinin Ermənistanla Türkiyə arasında əlaqələrin qurulması istiqamətində də intensiv görüşlər keçirilir. Qısaca onu deyə bilərik ki, uzun illər Ermənistan üçün böyük problemə çevrilmiş və bu ölkəni 10 illiklərlə geri salan Qarabağ probleminin həlli istiqamətində eyni zamanda faktiki blokadadan çıxması yolunda işıq ucu göründüyü bir vaxtda Rusiya bu ölkədəki oyuncularını aktivləşdirib. Bugün Azərbaycana fərqli olaraq Ermənistanda Rusiya milli siyasi qüvvələr hakimiyyətin daxilində yox, müxalifətin içindədir. Bizdə Rusiyanın 5-ci kolonu Ukraynada olduğu kimi dövlətin içindədir. Ermənistanda isə tam əksinədir. Məsələ burasındadır ki, müstəqil düşüncəli ermənilər özləri də etiraf edirlər ki, Qarabağ mövzusu hər zaman Ermənistanın daxili siyasətində spekulyasiya funksiyasını daşıyıb. Məsələn, Aşalus Magdalesyanın öz ölkəsindəki baş verənlərlə bağlı şərhi belədir ki, bugün meydana çıxan az sayılı qrup da korrupsiyalaşmış və insanlar arasında etimad kreditini itirmiş keçmiş hakimiyyətin nümayəndələridir. Ermənistanın siyasi tarixinə azacıq nəzər salsaq, görərik ki, daim Qarabağ mövzusu ilə pərdə arxası mübarizə gedib. Hətta 1998-ci ildə parlamentdə terrora və nəhayətində hakimiyyət dəyişikliyinə gətirib çıxarmışdı. Qarabağ münaqişəsinin həllinə doğru addımlar atıldığı bir dövrdə silahlılar parlamentə girərək 8 nəfəri güllələyərək öldürmüşdülər. Qətlə yetirilənlər arasında başnazir Vazgen Sarkisyan və parlamentin spikeri Karen Demirçan da var idi. Lakin ilk dəfə 2018-ci ildə Ermənistanda hakimiyyət uğrunda mübarizə və sonunda hakimiyyət dəyişikliyi Qarabağ mövzusundan kənarda baş vermişdi. Artıq mövzu demokratiya, azad seçki və korrupsiya problemi idi. Bugün isə hakimiyyətdən devrilmişlər və Rusiyanın diktəsi ilə hərəkət edən müxalifət yenidən Qarabağ mövzusunu mübarizə predmetinə çevirirlər. Yenə də əsas məqsəd Qarabağ məsələsindən istifadə edərək itirilmiş hakimiyyəti geri qaytarmaqdır. Erməni politoloqları etiraf edirlər ki, hazırda Paşinyanın reytingi bir ilə əvvəlki səviyyədə olmasa da, yəni aşağı düşsə də, bununla belə erməni cəmiyyəti Qarabağ mövzusunda müxalifəti kütləvi şəkildə dəstəkləmir və mitinglər iri miqyaslı xalq etirazına çevrilmir. Bəlkə də cəmiyyətin korrupsiyalaşmış keçmiş hakimiyyət nümayəndələrinə nifrəti hələ də unudulmayıb, yaxud da Paşinyan hakimiyyətindən narazılıq hələ o qədər də güclənməyib. Digər tərəfdən isə erməni müxalifətinin güvəndiyi Rusiya özü dünyada küncə sıxılıb və ümumiyyətlə bugün dünya üçün bir nömrəli mövzu Ukraynadır. Yeri gəlmişkən 44 günlük müharibə boyu Paşinyan yalan olmasın Putinə bəlkə 44 dəfə kömək üçün müraciət etdi, amma bildiyimiz kimi çi fayda. Onda qeyd edək ki, Paşinyanın Rusiyadan israrlı şəkildə açıq yardım istəməsi Kremlin kömək edəcəyinə deyil, əksinə erməni xalqına verilən mesaja hesablanmışdı. Paşinyan ermənilərə göstərmək istəyirdi ki, bu müharibə bizə qarşı qurulmuş oyundur və Rusiya bu mərhələdə bizi qurban verdi. Yəni, erməni xalqı rusların müttəfiqi yox, masaya qoyulmuş qumar kartıdır. Oyunun gedişatı tələb edərsə, bu kartlar da qurban verilir.
Erməni müxalifəti insanları küçələrə mövcud hakimiyyəti devirməyə çağırır. Lakin nə üçün sualına isə inandırıcı cavab yoxdur. Yəni bu hakimiyyəti devirdikdən sonra əvəzində ermənilərin qazancı nə olacaq sualının inandırıcı cavabı yoxdur. Müxalifətin dediyi budur ki, Qarabağ Azərbaycanın tərkibində qala bilməz. Qarabağın və Ermənistanın təhlükəsizliyi gücləndirilməlidir. Bu yaxınlarda Ermənistan cəmiyyəti yol ayrıcındadır başlığı ilə dərc edilən sorğunun nəticələrində qeyd olunur ki, respondentlərin 58%-nin fikrincə 2020-ci ildə Ermənistanın müharibəni uduzmasının günahkarı keçmiş korrupsiyalaşmış hakimiyyətdir. 20% respondent hesab edir ki, məğlubiyyətin günahkarı indiki hakimiyyətdir. 17% isə düşünür ki, şəxsən Paşinyan günahkardır. Lakin erməni təhlilçilər bildirirlər ki, məğlubiyyətdə hətta Paşinyanı birbaşa günahkar hesab edənlər belə məğlubiyyətə aparan yolu ondan əvvəlki hakimiyyətdən başladığını mütləq şəkildə qeyd edirlər. Çünki müharibədə iştirak edən ordu son 3 ildə formalaşmamışdı. Korrupsiya nəinki ordunu, Ermənistanda hər şeyi çürüdüb, məhv edib və ermənilər özləri də bunu yaxşı başa düşürlər. Ermənistanda belə söz-söhbətlər gəzir ki, radikal revanşist mövqeydən çıxış edən və Kremlə bağlılığı olan erməni müxalifətinin hakimiyyətə gələcəyi təqdirdə cəmiyyətdə müəyyən reyting yığması üçün işğaldan azad olunmuş Azərbaycan torpaqlarının hansısa parçasını Rusiya onlara bağışlaya bilər. Hətta 2021-ci ilin seçkiləri öncəsi Putinin yaxın dostu Köçəryanın bloku seçki boyu əsas tezisi kimi bunu irəli sürürdü. Deyilirdi ki, seçkiləri udacaqları təqdirdə Hadrutun və Şuşanın geri qaytarılması mümkündür. Erməni politoloqları özləri də etiraf edirlər ki, Qarabağda yeni müharibənin başlaması ehtimalı istisna edilmir. Bəli, biz deyə bilərik ki, 44 günlük müharibə dövründə ordumuz Ermənistana həm maddi iqtisadi, həm də hərbi baxımdan ciddi zərbə vurub. Elə bir zərbə vurub ki, bunun bərpası üçün 10 illiklər lazım gələcək. Lakin yenə də Rusiya faktını unutmamalı və onu da unutmamalıyıq ki, Rus ordusu Qarabağdadır və Azərbaycan Ruslarla açıq savaşa girməyəcək. Vaşinqtonda yaşayan Cənubi Qafqaz üzrə ekspert Emil Sanamyan etiraf edir ki, ölkəsi öz suverenliyini çoxdan itirib. Onlar Rusiyanın iştirakı olmadan tək başına qərar verə bilmirlər. Paşinyanın Ermənistan cəmiyyətinə verdiyi əsas mesajı, yəni erməni xalqının rusların müttəfiqi yox, masaya qoyulmuş qumar kartı olması və oyunun gedişatı tələb edərsə, bu kartların qurban verilməsini nəzərə alsaq, onu başa düşməliyik ki, Rusiya dünən Azərbaycanı, bugün Ermənistanı qurban verir və bu oyunu istənilən qədər, əbədiyyətə qədər sürdürə bilər. Qarabağda yerləşdirilən Rus ordusunun əsas missiyası gələcəkdə Azərbaycanın tam qələbə əldə edə bilməməsi və bu qumarda Rusiyanın istədiyi kimi kartları istifadə etməsidir. Lakin bugün Ukrayna müharibəsi bu oyunu pozmaqdadır. 44 günlük müharibədəki qələbə və bugün Ukrayna hərbi meydanında balansın Ukrayna xalqının, yəni dolayısıyla bizim xeyrimizə olması tarixi fürsətdir. Azərbaycan cəmiyyəti bu tarixi fürsəti dəyərləndirməlidir. Bizim üçün vasitəçilik edəcək üçüncü tərəfin kimliyi çox önəmlidir. Rusiyanın ənənəvi tarixi yanaşmasından fərqli olaraq, Qərb münaqişənin bitməsini və bir dəfəlik həllini istəyir. Ona görə yox ki, bizi çox istəyir. Ona görə ki, bu onun öz maraqlarına və Cənubi Qafqaz bölgəsindəki strateji hədəflərinə uyğundur. Qərb Cənubi Qafqazda sülhə aparacaq yolun tərəfdarıdır. Çünki qeyri-sabitlik və müharibə onun rəqibi olan Rusiyanı gücləndirən əsas amildir. Yeganə tərəf Rusiyadır ki, həm Azərbaycana, həm də Ermənistana təsir etmək və hər iki ölkəni təsiri altında saxlamaq üçün Qarabağ münaqişəsinin həll olunmamış vəziyyətdə qalmasına çalışır. Qərbə meyilli Paşinyanı da bu məqsədlə hakimiyyətdən devirməyə çalışır. Ermənistanın siyasi səhnəsinin təhlili bunu deməyə əsas verir ki, Nikol Paşinyanın hakimiyyətdə qalması və sülh danışıqlarının məhz onun hakimiyyəti ilə aparılması milli maraqlarımız baxımından bizə lazımdır. Rusiya bu coğrafiyada hegemonluğunu qoruyub saxlamaq üçün erməni-azərbaycanlı kartından hər zaman istifadə edib və edəcəkdir. Ermənilərə gəlincə, vəziyyət elə gətirib ki,
onlar iki Türk dövlətinin arasındadır. Biz qardaş Türk dövləti ilə hər şey etməliyik ki, ermənilər Rusiyadan qopsunlar. Ukrayna müharibəsi bir çox xalqların tarixində yeni fürsətlər pəncərəsi açıb.